Mənə Azərbaycanda ölüm hədələri, Hacı İbrahim Nehrəmlinin mühafizəsi, açıq nömrədən, nar nömrədən, 070-260-04-07 nömrədən, məni dəfələrlə ölüm hədələri ilə, banlaqdelə tutduracağım demişdi. Lakin mən bir müsəlman olaraq Allah'a sığındım, mübarizəmi apardım və sonunda Hacı İbrahim'in özünü həmin o banlaqdel dediyi yer tutdu. Dövlətin pullarını, milyonlarını mənimsədiyinə görə. Və mən bugün şükür edirəm ki, ən əsası Hacı İbrahim'in özünün dələduzluğu ortaya çıxdı və bütün Azərbaycan yox, bütün dünya bildi ki, Hacı İbrahim'in özü dələduzdur. Məni dəfələr ölüm hədələri olmağına baxmayaraq, tutmaq hədələri olmağına baxmayaraq, mən məcburiyyət qarşısında qalıb Daxili İşlər Naziri Ramil Yusubova, MTN-in sədri Eldar müəllimə dəfələrlə hədələri yazdım ki, yəni məni ölümlə təhdid edirlər, məni tutdurmaqla təhdid edirlər. Amma nədənsə, nə Daxili İşlər Naziri, nə də MTN-in sədri mənim bu şikayətlərimə məhəl qoymadı. Mən Zakir Qaralovun qəbulunda olmuşam 2 dəfə. Zakir Qaralov məni haqlı sayıb. Hətta Zakir Qaralov mənə bildirib ki, sənin işindən yaxından tanışam və mənim işimi şəxsən Ali Məhkəmənin sədrinə tapşırdığını dedi. Lakin Ali Məhkəmənin sədri Ramiz Rzayev də nehrəmli olduğu üçün baş prokurorun sözünü yox, Hacı İbrahim'in sözünü tutdu vaxtında. Mən Ramil Yusubov, mən baş prokuror Zakir Qaralovun mamini Rüstəm Yusubovun yanında olmuşam. Bir saatdan çox söhbət etmişik, yanında da 2 başqa prokuror. Rüstəm Yusubov da məni haqlı sayıb. Mən korrupsiyanın generalı Kamran Əliyevin qəbulunda olmuşam 2 dəfə. Yanında 2 prokuror olub, Vüqar Əliyev və Nazir Quliyev. Hətta korrupsiyanın generalı mənim qanunu sənədlərimi görüb və məni haqlı sayıb. Amma nədənsə 4 ildir mən öz pul verib qanunu aldığım evlərə, hansı ki mənim əlimdə maliyyə arayışı və kassama daxil çeki var, həmin MTK-nın sədri, Həsən 96 şirkətinin sədri Emin Tağıyevin qolu ilə, imzası ilə ki, möhürü ilə ki, mən həmin şirkətlə nəqd şəkildə pul ödüyüb, 2 mənzil almışam, evlərimə sahib çıxa bilmirəm. Və ən əsası da, məni burada yaşamağa da imkan vermirlər, mənə burada da təhdidlər davam edir. Natiq İbrahimli deyilən şəxs mənim Facebook səhifəmdə mənə ölüm hədələri yazır. Sən haradasan, mən sənin yerini bilirəm. Məni dostlarından soruş. Sən artıq kəlmə şəhadətnaməvi demisən. Belə təhdidlərlə məni qorxudur. Bir daha mən MTN-in sədrinə və Daxili İşlər Nazirinə müraciət edirəm. Məni bu ailənin, bu quldur ailənin zaynağından qutarsınlar. Hacı İbrahim şükür Allaha ki, bu günləri tutulub milyonları mənimsədiyinə görə, lakin onun mən bildiyimə görə qardaşı, kiçik qardaşı Natiq məni Facebook səhifəmdə ölüm hədələri ilə hədələyir. Və bu necə bir dövlət, bu necə bir məmləkətdir ki, vətəndaşların şikayətləri araşdırılmır. Mən Azərbaycan ordusuna 4 il qulluq etmişəm. Vətənimin qarşısında öz borcumu layiqincə vermişəm. Mənim bütün qohumlarım müharibə veteranı, şəhid ailələridir. Bəs bizə nəyə görə hörmət qoymurlar? Axı bu ailə necə olur ki, at oynadır? Bu Hacı İbrahim və onun qardaşı kimdir ki, mənə ölüm hədələri eləyir? Xahiş edirəm, həmin bu, indi mən sizə bu video materialda həmin sənədlərin nüsxəsini də qoyacam ki, baxasız ki, Azərbaycanda necə xaosdur, necə özbaşınalıqdır. Və mən sabahları, bugün bazar günü olduğu üçün sabahları burada yaşadığım yerdə, Avropada polisə və MTN-ə də müraciət eləyəcəm, səfirliyə də müraciət eləyəcəm ki, məni hətta burada da ölüm hədələri ilə təhdid edirlər. Və xəbərdarlıq edəcəm ki, mənim başıma bir hadisə gəlsə, şəxsən bu Hacı İbrahim və onun kiçik qardaşı olan Natiqdən bilsinlər. Qardaşını tutublar, indi o birisi qardaşları mənə hədə qorxular gəlir ki, mən nəyə görə Hacı İbrahimdən haqqımı tələb eləyirəm. Azərbaycanda məhkəmələr bir mənalı şəkildə sifariş yerinə yetirir. Buna sübut kimi apellyasiya məhkəməsinin hakimini gətirə bilərəm, Xuraman Məhərrəmli. Xuraman Məhərrəmli mənim qanunu sənədlərimi görüb, məni haqlı saydı. Və Hacı İbrahimin vəkilinə dedi ki, siz çox iş birliyi danışırsınız. Elşad Məmmədovun haradasa bir imzası varmı ki, Elşad Məmmədov sizə iş görməlidir. Lakin Hacı İbrahimin
Vəkili çox gülünc şəkildə cavab verdi ki, xeyr, onun heç bir yerdə imzası yoxdur. Bunlar məni şərləyirdilər ki, mən bunlara iş görməliyəm. Lakin məhkəmənin hakimi Xuraman Məhərrəmli gülərək şoka düşmüş vəziyyətdə cinayəni görüşlə onların vəkilinə bildirdi ki, siz nə danışırsınız? Bu sizin üçün bazarda 1 kilogram alma alveri deyil. Vətəndaşın əlində qanunun sənədləri var. Siz bunu necə sözlə əlindən ala bilərsiniz? Deyən hakim sonradan ikinci baxışda bir mənalı olaraq Nəsimi məhkəməsinin hakimi Səyyad Qafarinin mənim iştirakım olmadan belə keçirdiyi məhkəməni və mənim zərəlimə çıxartdığı qərarı qüvvədə saxladı. Budur Azərbaycan məhkəməsi. Mənim bütün şikayətlərim araşdırılmadı. Allah qapısını açsın İntiqam Əliyevin. Mənim vəkilim idi və Avropaya mənim sənədlərimi o göndərmişdi. Lakin İntiqam Əliyevi də həbs etdilər. Rati'də mən dəfələrlə mətbuat konferansı keçirdim, 5-dən çox Rati'ni bağladılar. Azadlıq Radiosu mənim yadlarımı verirdi, Azadlıq Radiosunun Azərbaycandakı bürosunu bağladılar. Meydan TV-ni bağladılar. Bəs biz dərdimizi hara deyək, necə deyək? Baxıb bir qrup mafiyoz insanlar Azərbaycanı bu saat hal-hazırda idarə edir. Mən xahiş edirəm, mən Avropada da olsam, mənim həyatım təhlükə qarşısındadır. Mən 3 körpə övlad böyüdürəm və bunu bir daha Daxili İşlər Naziri Ramil Yusubova, bir də MT-nin sədri Eldar müəllimə müraciət edirəm ki, həmin bu Natiq İbrahimli barəsində ölçü götürsünlər. Bu adam açıq-aşkar məni ölüm hədəsi ilə hədələyir. Avropada olmağıma baxmayaraq. Hacı İbrahimin mühafizəçisi hədələdi, baxmadılar, məcburiyyət qarşısında qalıb Avropaya köçdüm. İndi isə bu Avropada Hacı İbrahimin qardaşı məni Facebook səhifəsində nalayiq sözlərlə, ölüm hədələri ilə hədələyir. Bir ölçü götürsünlər. Axı biz sivil, müsəlman, demokratik bir ölkə adı altında yaşayırıq. Bunun harası demokratik və sivil müsəlman ölkəsi oldu? Xahiş edirəm, tədbir görün. Mən bir daha Azərbaycanın hüquq mühafizə orqanlarından tələb edirəm ki, mənim həyatımın təhlükəsizliyini qarantı altına alsınlar. Axı mən Azərbaycan ordusuna 4 il qulluq etmiş, vətənin qarşısında borcumu layiqincə yerinə yetirmiş bir adamam. Axı nəyə görə bu dar gündə, bu pis gündə vətənim mənə sahib çıxmadı və mən Azərbaycanı tərk etdim. Mənim tələblərim odur ki, mən indi həmin şəxsin Hacı İbrahimin qardaşı olduğunu biləm. Yəni, həmin şəxsin şəkillərini də video vasitəsilə sizə təqdim edəcəm. Həmin şəxs barəsində tədbir görülsün. Axı necə olur ki, dövlətimiz, millətimiz ola-ola, adı belədir, dövlətimiz, millətimiz. Amma bu dövlət, millət ancaq aliqaları mı müdafiə etməlidir? Ancaq vəzifəli məmurları mı müdafiə etməlidir? Qanunlar ancaq biz sadə vətəndaşlara mı aiddir? Nəyə görə bu şəxslərlə bir tədbir görülmür? Həmin bu şəkildə gördüyümüz insanı və həmin bax bu video mesajlarla ki, hansı ki mənim Facebook səhifəmə yazıb, həmin bunların araşdırılmağını hüquq mühafizə orqanlarına tələb edirəm. Mən 4 il əziyyət əzab çəkdim. Bu günləri şükürlər olsun ki, Hacı İbrahimin dərədüzdüyü nəinki Azərbaycanda, bütün dünyada bilindi ki, o fırıldaqçıdır. Və mənim tələbim budur ki, 4 ildir mənim əlimdən alınmış əmlakım geri qaytarılsın. Nə qədər ki, Hacı İbrahim tutulub, mənim də haqqımı ondan alasız və mən öz haqqımı bərpa edim. Axı, mən də Azərbaycan vətəndaşıyam.